Ermənistanın baş naziri Nikol Paşinyan isə Rusiya prezidenti Vladimir Putini ad günü münasibəti ilə təbrik edib. Baş nazir Ermənistan-Rusiya əməkdaşlığının ardıcıl şəkildə gücləndirilməsinin vacibliyini vurğulayıb. Ermənistan baş naziri qarşılıqlı faydalı tərəfdaşlığın birgə fəallaşmasını gözlədiyini də bildirib. O, qarşılıqlı anlaşma, etimad və ölkələrin maraqlarına əsaslanan iki tərəfli dialoqun inkişaf etdirilməsinin vacibliyinə də toxunub. Bu arada Ermənistanın baş naziri Nikol Paşinyan Rusiyaya işgüzar səfərə yola düşüb. Bu barədə Ermənistan mediası məlumat yayıb. Paşinyan oktyabrın 8-də Moskvada MDB dövlət başçılarının növbəti iclasında iştirak edəcək.